kəburun mən dedi aileli qurbanın olum. Çatma qaşlar mən dedi aileli qurbanın olum. Səs də ancaq mən dedi ləli ailə. Oh, buyursun Yasin Nazisin. Hoş gelmişsin. Buyur, benim de gelimizden öğrensin varsa. Ben de benimle gelimizden sözüm odur ki, bu qarlı gündə, soğuk gündə sizi ocaq olaraq, sizi münasibət arzulayıram. Təbrik edirəm sizi. Bir dənə mahnı var, zakasım var. Sən gəlin kösən gündən. Bizim reper qardaşımız Dinamik buradadır və buyursun, mənim müşahid edəsin. Gəlsin qardaşımız.